Hər bir ölkədə həyata keçirilən tikinti quruculuq işlərinin həcmi həmin ölkənin iqtisadi qüdrətini göstərən əsas amillərdəndir. Çünki böyük həcmdə tikinti işlərinin aparılması üçün təbii olaraq xeyli maliyyə vəsaiti tələb olunur. Bugün ölkəmizdə digər sahələrlə yanaşı, tikinti quruculuq işləri də geniş vüsət alıb. Şəhər, rayon, qəsəbə və kəndlərdə yeni obyektlərin istifadəyə verilməsi, əhalinin rifahının yaxşılaşdırılması və sosial problemlərinin həlli baxımından mühüm əhəmiyyətə malikdir. Bugün Naxçıvan Muxtar Respublikasında bütün sahələrdə aparılan tikinti quruculuq işləri Muxtar Respublikanın gözəlliyinə başqa bir rəng qatıb. Hər il Naxçıvan şəhərində, rayon mərkəzlərində, eləcə də kəndlərdə yeni sosial obyektlər, yaşayış binaları, təhsil, səhiyyə və mədəniyyət ocaqları tikilir və sakinlərin istifadəsinə verilir. Ən əsası isə tikinti işləri tək bir sahəni deyil, bütün sahələri əhatə edir. Statistikaya nəzər saldıqda görürük ki, təhsilcə 2021-ci ildə Muxtar Respublikada 355 müxtəlif təyinatlı obyekt tikilib, yenidən qurulub və ya əsaslı təmir olunub, 149 obyektin tikindisi və yenidən qurulması davam etdirilib. Yaşayış məntəqələrinin abadlaşdırılması, səmərəli idarə etmənin və əhaliyə göstərilən xidmətlərinin səviyyəsinin yüksəldilməsi tədbirlərinə uyğun olaraq, ötən il 10 kənd mərkəzi istifadəyə verilib, 3 kənd mərkəzinin tikintisi davam etdirilib. Artıq yeni tikinti mövsümü başlayıb. Yeni tikintilərlə yanaşı, ötən ildən tikintisi davam etdirilən obyektlərdə işlər davam etdirilir. Bütün bu işlərin yekunlaşması isə nəticədə həm sakinlərin mənzil məişət şəraitinin yaxşılaşdırılması, həm dövlət orqanlarında çalışanların iş şəraitinin yaxşılaşdırılması, eyni zamanda kənd yerlərində yaşayanların rahatlığının təmin olunmasında böyük əhəmiyyətə malikdir. Ötən illərdə olduğu kimi cari ildə də Muxtar Respublika ərazisində tikinti quruculuq işləri geniş miqyasda aparılır. 2022-ci il ərzində tikinti quruculuq işləri Muxtar Respublikanın mədəniyyət sahəsini də əhatə etmişdir. Belə ki, Naxçıvan Şəhər Məscidinin Naxçıvan Muxtar Respublikası Uşaq Kitabxanası Ordubad rayonunda Cümə Məscidinin tikintisi və yenidən qurulması işləri davam etdirilir. Babəş rayon Zəhri qəsəbəsində məscid binasının tikintisi isə başa çatdırılmışdır. 2022-ci ildə Muxtar Respublikada təhsil sahəsində Naxçıvan Şəhər Kimya Biologiya Təmalül İstəyi binası, Ordubad rayon Pəzməri kənd tam orta məktəb binası, Babəş rayon Sirab kənd məktəb binasının tikintisi və yenidən qurulması işləri davam etdirilir. Şəhər rayon Çərçiboğan kənd tam orta məktəb, Çərçiboğan kənd uşaq musiqi məktəb binalarının tikintisi və yenidən qurulması işləri başa çatdırılmışdır. Muxtar Respublikanın rayon və kəndlərində əhalinin gündəlik məişət tələbatının ödənilməsi üçün lazımi şəraitin yaradılması diqqət mərkəzində saxlanılmış və bu məqsədlə Ordubad rayon, Unus, Pəzməri, Kələki, Xidmət Mərkəzi binalarının tikintisi və yenidən qurulması davam etdirilir. Şəhər rayon Çərçiboğan Xidmət Mərkəzi binasının tikintisi isə başa çatdırılmışdır.
Tikinti işlərinin geniş vüsət alınması təbii ki, Muxtar Respublika sakinlərinin də ürəyincədir. Naxçıvan inşaatçılarının sürətli, eyni zamanda yüksək keyfiyyətli tikinti işləri, sakinlərin rahatlığı və istirahətinin düzgün təşkili, bütün növ xidmətlərdən sərbəst şəkildə istifadəsi üçün böyük imkanlar yaradır. Hazırda Naxçıvan şəhərində Yeni Gənclər Şəhərciyinin, Asan Xidmət Mərkəzinin, Adil Babayev adına Uşaq Kitabxanasının, STEAM Tədris Mərkəzinin, Yeni Zəfər Parkının tikintisi, eləcə də bir neçə yaşayış binasının təmir bərpası davam etdirilir. Son illər Naxçıvan şəhər sakinlərinin rahat yaşayışının təmin olunması üçün görülən əhəmiyyətli işlərdən biri də yaşayış binalarının təmir olunması, qaz, su, elektrik enerjisi, rabitə və digər kommunal xidmətlərin yaxşılaşdırılmasıdır. Sovetlər dövründən qalan yaşayış binalarının müasir formada yenidən təmir olunması həm Naxçıvan şəhərinin görkəminin daha yaxşı olmasına, həm də sakinlərin rahat şəraitdə yaşanmasına səbəb olub. Hər il olduğu kimi, bu ildə Naxçıvan şəhərində bir neçə yaşayış binasında təmir işləri aparılır. Mən Naxçıvan şəhərində doğulub böyümüşəm və bu şəhərin köhnəsini də, yeniliyini də görənlərdən biriyəm. Artıq 9-cu ildir ki, bu binada yaşayıram, arxada görünən binada yaşayıram və şəhərdə gedən tikinti quruculuq, bərpa işlərinin də şahidiyəm və bunların nə qədər əhalinin maddi bahalının, yaşayış səviyyəsinin yüksəldilməsi üçün son dərəcə təqdirə layiq və qənaət bəxşdir. Binanın ətrafı, eləcə də binanın fasad hissəsi, binanın girəcəkləri, balkonları, özülləri, zirzəmiləri, işıq sistemi, qaz sistemi, su sistemi, hamısı yeniləşdirilir. Belə binada yaşamaq belə sakinlər üçün, hamı üçün çox xoşdur. Eyni zamanda binanın yəqin ki, həyat hissəsində və burada olduğu kimin uşaqların da istirahəti üçün müəyyən işlər görüləcəkdir. Əvvəllər bu binanın, yəni şəhərdə olan digər binalarında, fasadlarında çoxlu miqdarda antenalar var idi. İndi isə binanın mərkəzində, damında vahid bir mərkəz qoyulur, kabel televiziyası yəni işə salınır və bu da sakinlərin elə hər dəfə çıxıb külək əsdi, bu dəyişildi, külək əsdi yerin dəyişdi, bunlardan da yaxası qurtaracaqdır. Təşəkkür edirəm bina sakinləri adından və biz görülən işlərdən öz razılığımızı bildiririk. Naxçıvan şəhəri ilə yanaşı, Muxtar Respublikanın rayonlarında da tikinti işləri davam etdirilir. Artıq Naxçıvanın əksər kəndlərində kompleks quruculuq işləri aparılıb, yeni inzibati binalar tikilib, yollar çəkilib, bir sözlə kənd adamlarının rahat yaşayışı təmin olunub. Bu ildə Muxtar Respublikanın bütün bölgələrində tikinti işləri geniş vüsət alıb. Ötən il bir neçə kəndində kompleks quruculuq işləri aparılan Şərur rayonunda, hazırda Şərur Sənaye məhəlləsində, yeni avtovağzal kompleksində tikinti işləri davam etdirilir. Azərbaycan Respublikasının prezidentinin Azərbaycan regionlarının sosial-iqtisadi inkişaf proqramına uyğun olaraq Azərbaycan Respublikasının bütün bölgələri yenidən qurulur, yeni tikinti işləri, abadlıq işləri görülür. Həmçinin Muxtar Respublikamızda da 2021-ci ildə bütün sahələrdə tikinti, quruculuq işləri aparılmış. Naxçıvan Muxtar Respublikasının ən böyük rayonlarından biri olan
Şarır rayonunda da Sarsıboğan kent merkezi yeniden qurulmuş. Yeni məktəb binası, həkim ambulatoriyası, musiqi məktəbi kent tamamilə simasını dəyişmişdir. Həmçinin Dərbişlər kəndi tamamilə yeniden qurulmuş, quruculuq işləri həyata keçirmişdir. 2021-ci ildə Şarurdun müstəqilliyimizin rəmzi olan Bayraq meydanı istifadəyə verilmiş. Bu da əhalinin böyük sevincinə səbəb olmuşdur. Həmçinin 2021-ci ildə Şarur avtovağzalının ikincisi işləri başlanılmışdır. 2021-ci ildə Şarur şəhərində abadlıq işləri aparılmış, asfalt yollar çəkilmiş, Şarurda yeni yaşayış binası istifadəyə verilmiş. Bu da əhalinin sosial maddi rifahının yüksəlməsinə təkan verilmişdir. 2022-ci ildə də rayonumuzda quruculuq işləri davam etdirilir. Bugün Şarur avtovağzalında yeni işlər mərhələsindədir. Şarur sənaye kompleksində artıq işlər davam etdirilir. Həmçinin rayonumuzun digər bölgələrində Varmaziyar, ayrı-ayrı kəndlərdə də yeni quruculuq işləri vardır. Bütün bunların hamısı əhalinin sosial maddi rifahının yüksəlməsinə, əhalinin yaxşı yaşamasına demək olar ki, şərait yaradır. Naxçıvanda aparılan geniş miqyaslı quruculuq işləri Babək rayonunu da əhatə edib. Rayon mərkəzində və kəndlərdə aparılan tikinti işləri sakinlərin bütün sosial xidmətlərdən rahat istifadəsi üçün əlverişli imkanlar yaradır. Qeyd edək ki, hazırda rayonun Cəhri qəsəbəsində əhatə dairəsi çox böyük olan tikinti işləri aparılır. Burada yol yatağı genişləndirilir, yol kənarlarındakı yaşayış evləri təmir olunur. Yeni hasarlar çəkilir, qaz xətləri yenilənir, eyni zamanda yerüstü elektrik və rabitə xətləri yeraltı xətlərlə əvəz olunur. Bir sözlə, qəsəbə sakinlərinin rahat, təhlükəsiz hərəkəti və yaşayışı üçün bütün imkanlar yaradılır. Cəhri qəsəbəsi vaxtilə Muxtar Respublikamızın ən böyük kəndlərindən biridir. Həm ərazisinin həcminə, böyüklüyünə görə, həm əhalisinin sayına görə Muxtar Respublikamız Azərbaycan Respublikasında ən böyük kəndlərdən biri olan Cəhri qəsəbəsinə bu yaxınlarda qəsəbə statusu verildi. Kənd qəsəbə olduqdan sonra isə kənddə yeni abadlıq və quruculuq işləri vüsat almağa başladı. Abadlıq və quruculuq işlərinin deyək ki, kulminasiya nöqtəsi kimi bu illəri bizim kəndimizdə Heydərxanlı adlanan məscid yenidən qurulub istifadəyə verildi. Bugün gördüyünüz kimi Cəhri qəsəbəsində geniş abadlıq quruculuq işlərinin əsasında yol infrastrukturu dayanır. Yol xalqın qan damarıdır, yol əhalinin qan damarıdır desək yanılmarıq. Çünki yol vasitəsilə bütün nəqliyyatların gediş-gəlişi, istər əhalinin, istərsə də deyək ki, dövlət səviyyəli malların daşınması bu yollar vasitəsilə həyata keçirilir. Cəhri qəsəbəsindən keçən bu yol rayon əhəmiyyətli, həm də respublika əhəmiyyətli yollardan biridir. Çünki bu yol bizi həmçinin də respublikamızın sərhəd kəndlərindən biri olan Buzqov kəndi ilə, sərhəd kəndlərindən biri olan Gərmətsal kəndi ilə birləşdirmiş olur. Və bu yolun genişləndirilməsi, bu yolun abadlaşdırılması bütün Cəhri əhalisi kimi Muxtar Respublikamızın əhalisinin hamısını da ürəyincədir. İndi bundan belə dağ kətləri olan Buzqov kəndinə, Gərmətsal kəndinə gediş-gəliş asanlaşacaq, gediş-gəlişin vaxta qənaət olunacaqdır. Və bu da həm bizi, həm də qonşu kətlərimizin əhalisini sevindirməkdədir. Cəhridə bu yolun genişləndirilməsi ilə əlaqədar olaraq gördüyünüz kimi abadlıq işləri həm yolun genişləndirilməsi, həm də köhnə uçuq sökük divarların yenilənməsi, yolun kənarında piyadaların hərəkəti üçün trotuarın yaradılması, o cümlədən də qaz xətlərinin yenilənməsi, işıq xətlərinin yenilənməsi, həmçinin qəsəbənin girəcəyində, qəsəbənin çıxacağına kimi işıq xətləri yenilənir və işıq stolbaları qoyulur ki, yol gecə vaxtı işıqlandırılmış olsun. Muxtar Respublikanın davamlı sosial-iqtisadi inkişafı Ordubad rayonunu da yeni inkişaf mərhələsində çıxarıb. Qədim Ordubad şəhəri bu gün həm də müasirliyi ilə diqqəti cəlb edir. Salınan geniş yollar, müasir binalar rayonun simasını tamamilə dəyişib. Bu ildə rayonda quruculuq işləri davam etdirilir.
Unuz, Kələki, Pəzməni kəndlərində ötən ildən başlanan işlərlə yanaşı, bu il rayonun Azad kəndində də tikinti işlərinə başlanılıb. Təhsilə, elmə, mədəniyyətə, ümumiyyətlə bütün sahələrə verilən hörmətin təzahürüdür ki, bugün Naxçıvan Muxtar Respublikasının Ordubəd rayonunun Azərkət kəndində də demək yeni quruculuq işləri aparılır. Yollar salınır, inşallah yeni məktəb binasının əsası qoyulur, inzibati binanın əsası qoyulur. Biz bu quruculuq işləri yəni alqışlayırıq, bir ziyalı olaraq, kənd ziyalısı olaraq biz bunu alqışlayırıq. Artıq işlər başlayıb gördüyünüz kimi bu işlər inşallah yəqin ki nəzərdə tutulan vaxtda yerinə yetirilər. Biz əminliklə deyə bilərik ki bu işlər çox gözəl başa çatacaq, gözəl mənzərəli, yəni gözəl bir məktəb binasında öz şagirdlərimizlə bərabər təhsilimizi davam elətdirəcək. Qeyd edək ki, Naxçıvanda inşaat işlərinin keyfiyyətlə aparılmasının əsas səbəbi burada istehsal olunan tikinti materiallarının yüksək standartlara cavab verilməsidir. Yerli xammaldan istifadə olunmaqla hazırlanan tikinti materialları tək Muxtar Respublikada deyil, ümumi regionda öz keyfiyyəti ilə seçilir. Muxtar Respublikada son illərdə tikinti quraşdırma işlərinin artması, Naxçıvan şəhərində və rayon mərkəzlərində, eləcə də kəndlərdə yeni sosial obyektlərin, təhsil ocaqlarının tikilməsi, əhalinin sosial problemlərinin həlli istiqamətində atılan ən mühüm addımdır. Bu günə qədər görülən işlərin miqyasına nəzər saldıqda, əminliklə demək olar ki, qarşıdakı illərdə Naxçıvanda bu işlərin həcmi daha da artacaq.